Mahnı sənəti. Mahnı poetik mətnlə, yəni şeirlə, melodiyanı özündə cəmləşdirən sadə vokal musiqi formasıdır. Poetik mətnlə melodiyanı özündə cəmləşdirən sadə vokal musiqi forması mahnı adlanır. Mahnılar hər bir xalqın həyatı, məişət və mədəniyyətində böyük yer tutur. Onun xarakteri, adət və ənənələrini əks etdirir. Öncə mahnı nəsillərin kollektiv yaradıcılığının nəticəsi kimi xalq yaradıcılığında formalaşmışdır. Dillərdən dildən dillə ötürülərək, nəsillərdən nəsillərə, əsrlərdən əsrlərə ötürülərək mahnılar dəyişikliyə uğramış və bizim dövrümüzə qədər şifahi şəkildə gəlib çatmışdır. Eyni bir nəğmə ölkənin müxtəlif ərazi və rayonlarında yerli bədii ənənələrə uyğun olaraq dəyişir. Mahnılar müğənni və ya xor tərəfindən həm instrumental müşayiətlə, həm də müşayiətsiz ifa olunur. Müşayiətsiz ifa olunan xor əsərlərinə akapella deyilir. Mahnı, kuplet yəni bənd və nəqarətdən ibarət olur. Nəqarətin sözləri, nəqarət refrendir, yəni təkrarlanır. Həm sözləri, həm musiqisi təkrarlanır. Bəndin isə sözləri hər dəfə dəyişilir. Mahnılar öz əhval-ruhiyyəsinə görə seçilir. Vətənpərvər, əmək, şən, qəmgin, lirik mahnılar var. Həm əhval-ruhiyyəsinə görə, xarakterinə görə, həm də janr etibarilə mahnılar müxtəlifdir. Onlar xalq və professional mahnılara bölünürlər. Mahnının bu iki şaxaya ayrılması hər zaman qarşılıqlı əlaqədə olmuşdur. Xalq mahnılarının elementləri bəstəkar yaradıcılığında da istifadə olunur. Bəstəkarların ən məşhur mahnıları isə popülyarlaşaraq şöhrət tapır və hətta xalq mahnılarına çevrilir. Elə mahnılar var ki, onun müəllifini bilmədən belə o mahnıları əzbər oxuyuruq. Məsələn, körpə uşaqlara qədər belə çiçələrin mahnısını hamı əzbər bilir. Amma hər kəs bu mahnının Qəmbər Hüseynliyə aid olduğunu bilmir. Mahnı hədsiz dərəcədə şöhrət tapdıqda oxunulur, sevilir, ifa olunur. Lakin müəllifi xalq olaraq təqdim olunur. Səid Rüstəmov, hardasan? Belə mahnılar, xalq mahnıları ifa edir Şövkət Ələkbərova. Ən çox sevilən mahnılar müəllifi unudulsun, amma uşaqlar tərəfindən unudulsun, amma mahnı özü sevilir, əzbər oxunur, tanınır və çox geniş intişar tapır. Bax, belə mahnılar müəllifləri, məsələn, Cabbar Qaryağdı oğlunun və digər bizim xanəndələrimizin yazdığı əsərlər, mahnılar, təsniflər, hətta rənglər belə müəllifi unudulsa belə və ya tanınsa belə xalq mahnıları kimi təqdim olunurlar. Mahnı janrının kökləri qədim dövrlərə də gedib çıxır. Antik sənətdə poeziya ilə musiqi bir-birindən ayrılmayaraq, vahid mahnı sənəti kimi mövcud idi. Orta əsrlər dövrünün trubadur, trüvör,
Minni zingirlərinin bir səsli müşayiətsiz mahnılarında söz və melodiyanın qırılmaz birliyi aşkarlanır. 14-cü əsrdə İtaliyada və Fransada bir səsli mahnı formalarını bir və ya bir neçə alətin müşayiəti ilə olan mahnı formaları əvəz edir. Bu ənənəyə 16-17-ci əsrlərin sonlarında Alman, Fransız, İngiliz bəstəkarlarının yaradıcılığında da rast gəlmək olar və bu təsir İtalyan konsonantalarında davam etdirilmişdir. 18-ci əsrin ikinci yarısında mahnı janrının daxilində mahnı romans janrı yaranır. 19-cu əsrdə incəsənətin lirik formalarının ümumi çiçəklənməsi ilə əlaqədar mahnı janrları romans və mahnıya iki şaxəyə, yəni romans və mahnı janrına bölünür, şaxələnir. Çox zaman xalq ruhunda olur. Romans əsasən lirik ahlının ifadəsi ilə bağlıdır. Mahnı anlayışı 19-20-ci əsrlərdə janr növlərinin geniş dairəsini əhatə edir. Satirik janr, dramatik janr, inqilabi, mahnı janrı və s. kimi Azərbaycan mahnı bölünməyə başladı. 20-ci əsrin əvvəllərində böyük təşəkkül tapmış mahnı növü solist və ya vokal instrumental ansambl tərəfindən ifa edilən estrada mahnısı idi. 20-ci əsrin 60-70-ci illərində bir sıra ölkələrdə şansonyer ənənələri bərpa olunur. 20-ci əsrin ikinci yarısı eyni zamanda müxtəlif ölkələrdə müxtəlif mahnı geniş şöhrət qazanır. Yəni, müxtəlif ölkələrdə müəllif mahnıları geniş şöhrət qazanmağa başlar. Yəni, bir neçə şəxsin simasında musiqinin, mətnin müəllifi və ifaçının cəmləşməsi. Müəllif ifaçılar gitaranın müşayiəti ilə öz bəstələdikləri mahnılarını ifa edirdilər. Onlar mahnıları cəmiyyətin və dövlətin tənqidini özündə əks etdirən mövzulara toxunurdular. Bu da çox vaxt hakimiyyət, ictimai siyasi gənclər hərəkatının ümumdünya sıçrayışı ilə bağlı olurdu. Yəni, bu hakimiyyət tərəfindən tənqid olunurdu, tənqidə məruz qalırdı. Müəllif mahnıların məşhurluğu 1960-70-ci illərin əvvəllərində geniş intişar tapmağa başladı. Bu da ictimai siyasi gənclər hərəkatının ümumdünya səviyyəsində intişarı ilə bağlıdır. Giuseppe Verdi Rigoletto operasından Gilda'nın aryası.